Koronavirusdan sağalanların sayı həndəsi silsiləli artır. Son sutka ərzində Azərbaycanda 1703 nəfər COVID-19 infeksiyasına yoluxub. Sağalanların sayı isə bu rəqəmdən 3 dəfə çoxdur. Yəni son sutka ərzində 4359 nəfər bu virusdan sağalıb. Son 3 gün ərzində isə Azərbaycanda 6468 nəfər COVID-19-a yoluxub. Virusdan müalicə olunaraq sağalanların sayı 13279-dur. 127 nəfər isə bu virusun qurbanı olub. Bura metronun Nərimanov stansiyası olan ərazidir. Sorğu zamanı müşahidə etdim ki, vətəndaşların böyük qismi qaydalara əməl edir. Hər kəs başa düşür ki, özünü və yaxınlarını qorumaq üçün dövlətin qəbul etdiyi qanunlara əməl etmək vacibdir. Mən demək olar ki, izarı bitirəmişəm özümü hər şeydən. Yoluxan azdır, sağlamlar olub, həddini yaşıb. Test olanlarla müqayisə elədim. Test olunur deyilir, xeyli test edirlər. Lazım gəldik ki, biz kölə çıxmırıq. Bugün məcburən ödənişimiz adım vardı, ona görə gəlmişim. Yəqin ki, evdə olmaq çox lazımdır. Əllərimizi tez-tez sabunlayırıq, spirtləyirik. Maska taxıram, ara məsafə saxlayıram. Tam diqqətli olmalıdır ki, xəstəlik artmasın, törəməsin. Özünü qorusun və özündən başqa digərlərini də qorusun. Sağalanların yoluxanları üstələməsini dekabrın 14-dən etibarən sərtləşdirilmiş karantin rejiminin tətbiq edilməsinin nəticəsi kimi də qiymətləndirmək olar. Artıq aktiv koronavirus xəstələrinin sayında da azalma müşahidə olunur. Daxili İşlər Nazirliyinin şöbə rəisi Yaşat Acıyev bildirdi ki, ictimai yerlərdə aşkar edilən xəstələrə də az rast gəlinir. Təbii ki, bütün bu amillər virusa yoluxanların sayında da özünü göstərir. Xüsusilə bizi narahat edən hallar sırasında aktiv COVID xəstələrinin laborator analizləri pozitiv çıxan şəxslərin ictimai yerlərdə aşkar olunmasıdır ki, bizi narahat edir və bu halın da qarşısının alınması üçün bütün Respublika ərazisində onların hərəkətinə, onların ev şəraitində, hospitalizasiya formasında müalicəsinə və bu izolyasiya qaydalarına əməl olunması ciddi diqqətdə saxlanılır və aşkarlandığı təqdirdə ictimai yerlərdə onlar müalicə olunması üçün müvafiq hardakı müalicə təyin olub həmin evlərə qaytarılır və daha ağır xəstələr isə müvafiq xəstəxanalara yerləşdirilir. Elşad Hacıyev sərt karantin rejiminə nəzarətin daha da gücləndirildiyini açıqladı. 5 şəhərin və 12 rayonun giriş çıxışlarında quraşdırılmış xüsusi postlardan müvafiq qaydada icazə almadan keçməyə cəhd göstərən şəxslər polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılır. Karantin rejimi qaydalarını pozanlara inzibati tənbih tədbirləri tətbiq olunur. Respublikamızda nəzərdə tutulan bu qaydalar çərçivəsində xüsusi karantin postlarında, eləcə də polis və daxili qoşunların hərbi qulluqçuları, piyada naryadlarında yol post patrul xidməti, eləcə də post patrul xidməti bu işi təşkil edib icraya yönəldirlər ki, burada da əsas məqsəd yenə koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınmasıdır. Aşkarlanan negativ hallar əsasən şəxslərin, yəni vətəndaşların icazəsiz hərəkət etmələrdir ki, tərəfimizdən aşkarlandıqda onlar barəsində qanunverici uyğun tədbir görülür. Təbii ki, polisin bu karantin rejim qaydalarına uyğun olaraq tələb və qanuni göstərişlərinə əməl edilməlidir ki, bu qaydalar yerlərdə tam həyata keçirilsin. Tibb işçiləri isə bildirir ki, statik göstəricilərdə müsbət dinamikanın olması bizi arxayın etməməlidir. Çünki virusa yoluxanların sayı təkrar artarsa, yenidən əvvəlki qorxulu vəziyyət yarana bilər. Epidemik proses başlayanda və yaxud da epidemik prosesin içərisində piklər olur ayrı-ayrılıqda. Bəzən onu dalğa da adlandırırlar. O başlayanda əvvəlcə yoluxma sayları artır və bu dövrdə sözsüz ki, hələ sağalanların sayı az olur. Sonra müəyyən müddətdən sonra bu epidemik proses, epidemiya özünün pik həddinə çatır və müəyyən müddət qalır orada pik vəziyyətində. Sonra isə deməli, yoluxanların sayında artıq azalma müşahidə edilir. Beləliklə, yoluxanların sayı azalır və keçmişdə yoluxub xəstələnənlər isə sağaldıqları üçün, müalicə olunub sağaldıqları üçün onların sayı çoxalır. Yəni bu, epidemik prosesin sanki bir qanun uyğunluğudur. Hal-hazırda biz onu müşahidə edirik. Bir qədər öncə, bir neçə gün öncə bilirsiniz ki, yoluxanların sayı 4000-in üzərində idi. Bu, 1-2 həftə müddətində belə qaldı, əgər müşahidə edirdisə. Bu, sanki həmin dediyimiz o pik vəziyyəti idi. İndi pik vəziyyətindən sonra getdikcə azalmalar müşahidə edilir. Burada həm də sözsüz ki,
görülmüş eksepidemik tədbirlərin böyük əhmiyyəti var. Sözsüz və insanların da bütün o deyilən qayda qanunlara riayət etməsi, o cümlədən müəyyən qadağaların deməli, tətbiq olunması və müxtəlif müəssisələrin bağlanması, iş rejiminin məhdudlaşdırılması və s. kompleks tədbirlər nəticəsində artıq yoluxma saylarında hər gün azalmalar, bəzən isə kəskin azalmalar müşahidə edilir. Müsbət dinamika vətəndaşlarımızı koronavirusla mübarizədən çəkindirməməli, əksinə görünməz düşmənlə daha qətiyyətlə vuruşmağa sövq etməlidir. Unutmayaq ki, qaydalara əməl etməkdən başqa güclü silahımız yoxdur.